Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan gözəl, möhtəşəm birinci çəkilişimizi çəkirik. Çəkilişimiz Namiq qardaşın həyətindədir. Bugün burada həqiqətən gözəl və möhtəşəm bir çəkilişimiz olacaq. Hər birinizdən xahiş edirəm. Siz xəyam, ay yavaş barmağı aldı sizdə. Ay yavaş, siz xəyamın əziz canı, dəyərli izlədilər, xəyamın canına deyirəm. Siz xəyamın canı... Seğuş, beni şikas eləbim. Siz xəyamın canı, bu videonu kim xəyamın xətirini istəyirsə, bu videonu paylaşın, bu videonu bəyənin. Mən çünki bugün həqiqətən böyük bir iş görmüşəm, itiyinizi tapı gətirmişəm, dəyərli izlədilər. Bax, bu... Uruş mən bağlamı qırdı. Bu sizin itiyinizdir. Bax, mən də sizin itiyinizi tapmışam. Xəyam kişini tapdığımız üçün bugün Xəyam kişi, dəyərli izlədilər, çəkilişə gəldiyi üçün Xəyam kişinin yaxın dostu, Mingəçevir sakini, Çita şəhərində yaşayan Samir qardaşımız. Dünən birinci çəkilişimiz, dünən bizə zəh vurdu, bildirdi ki, əgər sabah Xəyam kişini özündən çəkilişə aparsa... Ay, yorulmayasınız. Qoy, bu rustalar bu bizim dildə bilmirlər, rus dilində denir onlara. Rus dilində, onlar rus dilində denir. Ay, söyləmə. Nəysə, söyləməyəcəm. Bəli, Samir qardaşımız qeyd etdi ki, əgər sabahlara Namiq fikir verə, otur stola, gözəl söhbətimiz var. Samir qardaş bildirdi ki, əgər sabahları Xəyam kişi birinci çəkilişdə efirdə olsa, Namiqin evinə yenidən külli miqdarda yardım edəcəm. Fikir ver. Bundan əvvəl qardaşımız 12 min rubl yollamışdı. 10 min sin evə. Mingəçeviri qardaş Çitadan. 1000 rubl Gülşan Balıya. Gülşan Balanın pulunu o gün ümumilikdə 77 manat işə verdim sənə. 70 verdim. 7-nin də 3-ünü, 4-ünü bir gün verdim. Sigaretlə. Sağ ol canım qurban. Hə, sigaret al. Hə, nəysə 3 manatım məndə. Qadan al. İtərsən qadan. Dəyərli izləyicilər, mövzudan yayınmayım. Samir qardaşımız dediyi sözündə üstündə durdu hər zaman olduğu kimi. Nə az, nə çox. Nə az, nə çox. 500 manata yaxın. 500 manata yaxın yenidən. Bax, bugün Xəyam kişinin bax, bu masa arxasında əyləşdiyi üçün qardaş. Yəni, 15 min rubl evimizin tikintisinə, yəni təxminən 400 neçə manat pul eləyir. Fikir versən. Allah razı olsun. Çox sağ olsun. Allah köməyində olsun onun. Allah ondan... Amin, amin. Çox-çox razı olsun. O gün olsun ki, onun xeyir işinə, ona, Allah onun çox-çox deyirəm, razı olsun ondan. Allah Teala çox köməyində olsun onun. Yəni, Namiq qardaşın bir ay qazanıb, işləyib, ya da əziyyətlə, zulümlə qazana bilmədiyi pulu Samir qardaşımız bir həftə ərzində ardıcıl olaraq yolladı. Ailəsini, balasının üstündən Allah onu əsir eləməsin. Təşəkkür. 1000 rubl da yenidən, yenə Xəyam kişiyə, amma 1000 rublu Samir yox, onun dostu, ındı adını çəkməyək, o göndərdi şəxsən, özü səhər-səhərsən. Allah hamısınız onu sağlayasın. Bəli, digər qardaşlarımız, digər bazılarımız da vəsait göndərib, WhatsApp-lı telefonu verir Ruslan, zəhmət olmasa. Onu da səsləndirək və keçək çəkilişimizin digər maddifinə. Xayiş edirəm, sadəcə xayiş edirəm videomuzu bəyənəsiniz. Sadəcə xayişim odur ki, videomuzu bəyənib, videomuzu paylaşasınız. Onsuz da Xəyam kişinin canına demişəm ki, siz Xəyam kişinin canına bu videonu bəyənəsiniz. Deməli... Bir də helə bəsirəm. 5000 rubl Astarxandan gələn boylu qardaş yollar. 5000 rubl Astarxandan gələn boylu qardaşımız, 2000 rubl Xəyam kişiyə, 3000 Namiq sənin evinə Astarxandan gələn boylu qardaş çoxlu salam söylüyür. Qardaş qeyd edir ki, Namiq qardaşı tək qoymayacaq bu meydanda. Ona əsl qardaşlıq eləyəcək, ona əsl dostluq eləyəcək. O qardaş sıxılmasın. Bilsin ki, Astarxanda da onun qardaşları var. Allah razı olsun hamısına. Və təşəkkür edirəm. Tüm Omski şəhərində sənin küllü miqdarda qardaşların var. Ağzəbədili bir qardaşımız, bratımız, ürəyimiz bizə o gün zəh vurdu, bizdən kart aldı. Qeyd edir ki, özüm, normalini özüm, dostum, tanışım da yığışıb. Ola bilsin ki, bugün, ola bilsin sabahlarım normalini yardım göndərəyələr. Öpürəm hamısını, Allah hamısından razı olsun. Təşəkkür edirəm, minnətdaram. Deməli.
500 rubl Ağza və Rizvan yolladı. Namık. Rizvan kardeş Namık yeniden yardım yolladı. Kardeşler belli deyir ki, sona kadar Namık'ın evi tikilib qutarana kadar, hasarı çekilib qutarana kadar elimden geleni edeceğim. Allah mənə veribsə ondan böləcəm Namık'la. Sağ olsunlar. Allah hamısından razıyam. Allah hamısını çağırır. Allah sənə razı olsun. Deməli Namık, Vəfa qardaşla Fuad qardaş, bilirsən ki bu evin tikintisinə ən çox marağı olan insanlardan biridir. Qardaşlar durmadan yardımlarını edirlər. Yardımdan da əlavə bizə hər gün zəhv vururlar ustalarla bağlı. Yenə qardaşlar dünənlərim hərəsi Vəfa 50, Fuad 50. Hərəsi 50 manat, 50 manat olmaqla yenidən 100 manat göndəriblər. Çox sağ olsunlar. Allah razı olsun hamısından. Çoxluca salamlar söyləyirlər. Onlar da valla onlara salamlar söyləyirlər. Onların dediyim deyirəm, qeyd edirlər ki, yəni biz Namıka qardaşlıq edib onun hər bir işinə kömək edəcəyik. Sağ olsunlar. Öpürəm hamısını. O bilsin ki onun arxasında qardaşları var. Öpürəm hamısını. Allah hamısından razı olsun. Allah hamısını köməyində edir. Təşəkkür. 1000 rubl qaç sakini Mehriban bibi yolladı. Sağ deməli Mehriban bibi Elnurə bacı üçün pul göndəribdi. Ramazan qardaşımız yenidən qaç sakini yenidən evə öz dəstəyən yolladı 1000 rubl. Allah canı sağ eləsin. Allah canı sağ eləsin. Razı olsun. Təşəkkür. 500 rubl Hacı Nurlan qardaş yolladı ki. Hacı Nurlan qardaş dünənləm yolladı. Bunun uşaqlarına tort aldıq, ad günün qeyd elədik. 500 rubl Gedəbəyli Məhərrəm qardaş yolladı Ruslan. Bu Ruslan üçün göndərir. Bəli, dəyərli dostlar, əziz qardaşlar, göndərilən yardımlar bunlardan ibarət. İndi inşallah siz ikinci çəkilişimizi gözləyin, görün bax bu çəkilişdən sonra nələr-nələr yardımlar gələcək. Çünki bizim kanalımız, bizim gözəl yardım edən qardaş bazılarımızın ən böyük marağı evlərin tikintisi zamanıdır. İnşallah bu çəkilişdən sonra və elə bax bu Namık qardaşı bax bu qısa müraciətindən sonra daha gözəl qardaşları, bacıları Namıkı arxada ayaq duracaqlar. Sağ olsunlar. Allah hamısından razı olsun. Hamısını çox istəyirəm. Allah Taala hamısının köməyində dursun. Allah hamısından razı olsun. Bir dənə arzum odur ki məni tək buraxmasınlar. Hamısından razıyam. Allah hamısının köməyində dursun. Çox sağ olsunlar. İnşallah. Allah inşallah. Hamısını çox istəyirəm. Çox sağ olsunlar. Allah hamısından razı olsun. Hamısını öpürəm, bağrıma basıram. Çox sağ olsunlar. Təşəkkür edirəm. Namık qardaş, xəyam kişini də biraz görətdin vallahi. Bilirsən dəyərli izlədir, Namık qardaşı hamı başa düşür. Bu elə bir hissdir ki, burada qeyri-mümkündür ki, körəlməyəsən. Baxın, Çitada yaşayan Samir qardaşımız Ağzəbədlidə yəni Ağzəbədli Vəfa qardaş. Ümumiyyətcə də yəni burada bir-bir ad çəkib vaxt almaq istəmirəm. Yəni bu hisslərə and ol Allaha mümkün deyil körəlməyəsən. Tanımadığın Allah hamsız canım. Tanımadığın oğullar, tanımadığın xanımlar Namıkın övladı üçün, Namıkın bacara bilmədi. Yəni maddi tərəfdən Namık bunu bacara bilmir. Çünki iş yoxdur. Fəhləliklə daş qaldırmaqla nə bilim belə odun qırmaqla bunu eləyə bilmir. Amma Namık baxır ki, Namık həyətində hər gün Namıkın qapısına maşın gəlir, çəkiliş gəlir, material gəlir. O qardaş salam söyləyir, bu qardaş dəstək olur. Valla istər-istəməz bunu, bax mən misal deyirəm, sizlərə də bu bunlar olunsa, siz də Namık kimi istər-istəməz körələrsiniz. Yəni bu istən gələn bir hissdir. Həqiqətən kişi biraz körələndə adam istər-istəməz. Mən qadın və adi Allah heç kimə məzarlığı, heç kimə belə deyək də ora ayağını salmasın. Allah heç birimizi vaxtsız bu dünyadan köçürməsin. Hamımızın atamızı, anamızı vaxta çatanda, yəni hər kəs atadan düzdür, valideyndən heç kim doya bilmir. Valideyn milyon il yaşasa da insan valideyndən doymur, amma bir yaş həddi var da, yəni heç kimin cavan atasına ümumiyyətcə qıymasın, amma adi bir qəbirstanlığa gedirik, orada qadınlar da ağlayır, amma bir kişi ağlayanda istər-istəməz adam özünü saxlaya bilmir. And ola Allaha. Yəni kişi xeylağı ağlayanda nə qədər də bərk adam olsa özünü saxlaya bilmir. Yəni Namık qardaşın da körəlməsi başa düşüləndir. Namık qardaş sadəcə belə deyərdim, bəlkə də hələ də hələ də bir xəyal yaşayır. Hələ də bir yuxu kimi gəlir ki, yəni gələb bu qardaş mənəvən hələ xüsusən də Namık qardaşa maddi yardımdan əlavə burada xüsusən mənəvi dəstəklər Namık qardaşı köyrəldir. O qardaşlar ki deyir, biz də onun qardaşıyıq. Narahat olmasın. Bəli, narahat deyilik, əziz qardaşlar.
narahat deyilik biz hər zaman sizin gücünüzə güvənib sizin dəstəyinizi. Hoş gəlmisiniz. Sağ olun, sağ olun. Sağ olun. Gələndə görəmədmiş. Sağ olun. Baxın, baxın. Allah and olsun Günel bacı. Xəyyəm kişi hər gün sizin bax bu evi diqqətdə saxlayır. Hər gün soruşur. Bax dünənki çəkilişimizdə də bildirib ki ev nətər oldu. Günel bacı, Namiqə dedim, Namiq sevindi. İstəyirəm sənə də deyəm, sən də sevin. Var olsun Mingəçevirli qardaşımız. Mingəçevirdə yaşayan, Mingəçevirli qardaşımız Çita şəhərində yaşayan. Qardaş bir həftə bundan əvvəl də evimizin tikintisi üçün təxminən 300 manata yaxın, yəni 10.000 rubl, 270 manat yollamışdı. Bu gün də yenidən 15.000 rubl yollayıb, yəni 400 manatdan yuxarı bir yardım. Samir qardaş sadəcə bizdən xahişi olub ki, Namiqə, Günel bacıya çatdı ki, yəni Çitada da yaşayan qardaşlarınız arxanızda dayanıb. Sona qədər, son bir başa qədər biz ona qardaşlıq edib qoymayacaq. Bacı kimi sizə sığınıram, sizə güvənirəm ki, arxamızda sizi kimi qardaşlarımız durur. Allah Rusiyada olan qardaşlarımıza dayaq olsun, kömək olsun, uzularının bərəkətlərini bol eləsin. Allahın zamanında qalsınlar. Allah o qardaşdan canlarını sağ eləsin. Nə deyim, valla, əlimdən nə gəlir, daimi onları alqış eləyəcəm. Daimi onları Allah öz ətəyində saxlasın. Allah razı olsun qardaşımıza. Təşəkkür. Ağcabədi uşaqları həqiqətən sizə çox dəstək olurlar. Allah bütün Ağcabədi cəmaatını qorusun. Rizvan qardaş növbəti yardımını edibdir və Omski şəhərində yaşayan Ağcabədili qardaşımızın rəhbərliyi ilə, yəni təşkilatçılığı ilə evimizə təxminən 1000 manata yaxın yardım gələcək. Qardaş orada bu dəqiqə əlində siyahı dostdan, tanışdan bax sizin üçün yardım yığır. Dedin ki, 2000 manat borcumuz qalıb ki, o qədər valla, dedim ay Allah, özün kömək ol, özün millətimiz bizə dayaq olsun, dəstək olsun, heç həmsə borcumuz da qalmasın, evimizdən borcusu qalmasın, axıra kimi bizə dəstək olsunlar. İnşallah, Allahın izni ilə Allah böyükdür, bu qapını Allah açdı sizlərə, yəni bu Allahın bir qisməti idi, biz gəldik bu həyətə və inşallah, biraz gec, biraz tez, Allahın izni ilə sonluq çox gözəl olacaq. Bax, mən sizi inandırıram, Günel bacı, bax, bu çıxışımı da xahiş edirəm, yadınızda saxlayın, bu günlərim ayın 28-idir. Bax, bu çıxışımı yadınızda saxlayın. Bir neçə aydan sonra həqiqətən burada tamam bir başqa bir əhval-ruhiyyə, tamam başqa bir burada şərait qurulacaq. Və siz özünüzdün, öz psixologiyacınızda, öz səhədinizdə belə müsbətə doğru dəyişiklik olacaq. Bax, bunu mən sizə deyirəm, bax, bu sözümü yadınızda saxlayın. Həqiqətən. Elə bir neçə gündə, bir neçə gündə elə bura gələndən sizin vallahi ən çox vallahi siz sevindirirsiniz bizi. Elə sözlə deyəndə vallahi sevinirik. Çünki bir an gələnim, gedənim o qədər yoxdur. Bir-birimizə qapanlıq. Yoldaşımla oturanda belə pis çıxmasın da, nə böyük ağsaqqal yaxşı olan sıfada oturanda bir kəlmə söz danışanda adama xoş. İndi xəyam dayı gəlib oturur. Onun o xoş sözləri bizə o qədər mənasal verir. O qədər rahatlıq verir ki, yəni ağsaqqalımız oturub danışır, gülür. Olduğu şeylərdən danışır çox bizə. Xoş olur. Sağ ol. Vallahi nə deməyəm. Bəli, bax sən çox düz dedin. Allah həm sizə çörək verəcək. Elə düz dedin ki, Xəyyəm kişi ağsaqqalımızdır. Yəni həqiqətən Xəyyəm kişi bu layihədə yardım olunan insanlar bunu bir ağsaqqal kimi saymalıdır. Hörmət qoymalıdır. Çünki vallahi deyirəm bu kişiyə səbəb bax bu layihə yaranıb. Bu kamera əlimizə alınıbdı. Hər şey bu kişiyə görə olubdu. Yəni kişinin varlığından yaranıb da bu. Çünki Erşən qardaş ağsaqqal böyük olan yerdə hər şey cəmləşir, həmişə hər şey yaxşı olur. Demə xeyir dua da veriləndə adam ürəkcə deyir ki, mənim elimə bir ağsaqqal xeyir dua verdi. Biz də onu valla gözlədiyimiz nə bilim insanlar var, dayılar var, xalalarımız var, böyük nə bilim imkanlı adam var. İrəli duranım yoxdur, gələrim yoxdur. Bircə kəlmə elimə bir xeyir dua verdi. Mən də xoş olum. Təşəkkür edirəm. Allah canlarını sağ eləsin. Qoy bir dənə yadımdakən bir dənə şad xəbərimi çatdırım. Bəyək yadımızdan çıxıbdı. Sabah gələrik inşallah. Toz soranın var, yoxdur. Yoxundur. Yoxundur, düz deyirsən, yoxundur. Elə bacımız qeyd edir ki, gedəndə bax evin dam örtüyü. Elə bacıya canımız qurban. Və bacı qeyd edir ki, dam örtüyünün vurulması ilə münasibəti ilə bax bunu elə bir ustaların gəlişi münasibəti ilə elə bacımız qeyd eləmiş ki, biz toz soran məndən hədiyə alarsan bacım. İnşallah sabahlarım bir gözəl toz soranla Günel bacını sevindirərik. Elnurə bacımız da var olsun. Elnurə bacımızın qardaş bir dənə də söz demək istəyirəm. Buyur bacım. Eləsələr elə sağ olsun. Elə məsələdə bir də mitirlərimin, pastellərimin zadı bizə çatışmır. Onu istəmirəm. Tələsmə. Xahiş edirəm tələsmə. Qoy onun hamısını, onun hamısı elə bacının kitabındadır.
Onu prosto indi bacı. İndi bilək ki gətirəcək hələ bu dəqiqə narahatçılıqdır. Sən yağış o qədər yağmır. Tələsmə. İstəmirəm ki elə təzə evə. Narahat olma. Ona görə də biz də istəmirik ki onu alıb gətirəcək. Elə bacı bu dəqiqə nələr nələr deyibdi biz almırıq. Deyir bacı hələ tələsməyə. İndi tostoran da alacaq bunu bacı ürəyindən keçdi ki ustalar damı vurduğuna görə bir hədiyyə olsun. Bir açılış olsun. İndi karovkada bilirəm ki qoyasan bir tərəfə. O qaldı da yerdə ki sənin o mitir məsələn uşaqların krafatına qədər. Sən hər gün burada, hər evimiz ki açılışında hər gün maşın dolu gələcək. Bir dənə səbirli olun, bir ay yarım qalıbdır. Maksimum ay yarım qalıbdır ki, artıq yeni, gələn təzə hədiyələrimizi qəbul edərsən, inşallah. İnşallah, Allah razı olsun, ev bacında, Allah köməyində dursun. Amin. Ona çoxlu salamlar söyləyirəm, Allah dayağını da saxlasın. Nə bilim, ən çox da gördüyünü gördüm mən, el bacı ki, mənim bütün qabımı, qaşığımı əl atıram ki, hər bir şey el bacının sahəsində olur. Hələ, sən görmədiyin şeylər var bacı, el bacının hədiyələri hələ arxadadır. Stul dəstə gələcək, nələr gələcək. Tək eli bacı yox, həm də eli bacı tək ürəkdə olan bizim digər bacılarımız var. Könül bacımız var ki, eli bacının aldığı bütün stulların üstünə süfrə alır, hədiyə edir. İnşallah bacıların hədiyəsi sən hələ görəcəksən Allahın izninə. Bir dənə dua edəyin və bizim gözəl bacımız var olsun, Elnurə bacımız. Allah onu ailəsinə çox görməsin. Gözəl bacı, baş uzaldan bacımız, yəni Sabuhu qardaşın xanımı, həqiqətən o da əlindən gələni əsirgəmir. Durmadan sizin üçün, ustalarınız üçün, deməli, bostanında əkib becərdiyi məhsullardan sizə yardım edir ki, heç olmasa mənim də köməyim bu olsun. İnşallah bu günlərim, yəni sabah səhər-səhər gələndə sizə pomidordur, badımcandır, xiyardır, reyhandır da, yəni Elnurə bacının həyətində əkdiyi məhsullardan gətirəcək ki, heç olmasa bu şeylərə pul verməyəsiniz Allahın izni ilə. Sağ olsun, Allah millətimizə kömək olsun. Allah köməkdə olsun, Allah razı olsun. Canlarını sağ eləsin. Təşəkkür. Navi, qoy stol, yamaç şəfi qoymuşsan, qala. Onu qoyanda, yəqin ki, bir dənə deyək, bax, düz yerə qoy ki. Düz yerə qoy onu, bir dənə. Bir dənə düz yerə qoy onu. Bir dəfəni onun yerini, Navi, bir dəfəni onun yerini nizamla. Günə görə bilirəm, başa çıxıram, hə. Ona görə yer. Hə, bildim. Hə, indi Allah qoysa buralar hamısı düzələcək. Və ustalarımız var olsunlar, indi birazdan çalışacağım ustalarımızın yanına qalxam, əgər qalxa bilsəm. Evimizin tikintisi, yəni dam örtüyü gözəl şəkildə vurulur. Allah hər birinizdən razı olsun, böyük ailəmiz. Maddi dəstəyinizi əsirgəməyin, kimin nəyə gücü çatır, Allah kimə nəyə imkan verir. O qədər, qədərindən artıq da istəmirik, elə imkan daxilində dəstək olaqın, inşallah ki, evimizin dam örtüyü tam vurulsun, tutarsın. Namiq, gedək bir dənə o sonuncu səfər gələn materiallarımızı göstər. Çünki lider inşaatda dəyərli izlədilər, Namiq qardaşın evinə dam örtüyü alarkən, orada deməli, yük kamazın axır cərgəsində idi deyə biz, deməli, əsas yükü gətdik, yerdə qalanını qeyd etdilər ki, özümüz yollayacaq. Bəli, bu da gəldi. Bunlar nə gedir? Bunlar reykadır. Ustalar, yorulmayasınız. Allah əlinizi, qolunuzu var eləsin. Yanınıza çıxa bilsəydim, gözəl olardı. Amma izləyicilərimiz icazə vermir yuxarı çıxmağa. Çəkim ağırdı deyə bizdən tapşırıqlar ki, qətiyyən yükləyə çıxma. Amma buradan çəkirəm. İnşallah ki, yəqin ki, günün sonuna qədər sabah daha gözəl bir burada mənzərə görünəcək, daha bir gözəl görüntüyə şahidçilik edəcəksiniz. Bir daha qeyd edirəm, dəyərli izlədilər, hər kəsdən xahiş edirəm videolarımızı, bax bu videomuzu bəyənin, bu videomuzu paylaşın. Ustalarımızla çəkiş vurduqca hiss edirəm ki, ruh yüksəkliyi var, çünki danışığım onlara da istər-istəməz müsbət təsir göstərir. Qoy həmişə millətimiz belə şeylərlə, belə gözəl işlərlə birinci olsun inşallah. Usta uşaq nətərdir qadan alım. Allah şəfa versin. Tamaşaçılarımız da yazmışlar ki Allah şəfa versin. Çox gözəl, çox gözəl. Görək Günel bacımız bugün ustalarımız üçün hazırlayır. Dəyərli izlədilər. Ay sənə can qurban. Ne təsən başına dedin. Bir də maşın. Allah sənə qorusun. Televizyonu xodunu al dedə təmir. Tam hazırdır, demək olar, indi qonur. Problem yoxdur, hələ onsuz da vaxtımızda çox var, hələ abet vaxtına 3 saat var. Arxaya sadəcə bunu ilə çəkirəm ki, qoy qalsın tarixdə, qoy bizim yeni qoşulan izləyicilərimiz baxsın.
görsün ki, yani bu şəraitdə görə, bu vəziyyətin acınacaqlı olduğu üçün biz yeni evin tikintisinə başlayırıq. Həqiqətən dayanmaq olmur burada istidə. Allah sizə dözüm versin. Ventilyatorunuz da yoxdur? Yox. Bay dədənə nə baş. O, ventilyator bir dənəsini. Bir dənə elə bir qıraq görmə. Bir dənəsini almaq lazımdır dəyərli izlərlə burada. Həqiqətən çətindir. Ventilyator olmasa çox çətindir. Birini almaq lazımdır müvəqqəti. Müvəqqətini yəni alıb inşallah da təzə evlərində həmişə işlətməyə. Çox çətindir. Çox isti burada bəlkə də 60 dərəcədir. Hə, inanam burada. Çox soyuq. Suyun içində adam tərk olur. Allah özü səbir versin. İnşallah dözüm versin. Balalar yazıqdır. Bunlar burada qovrulurlar. Həqiqətən çox zulüm çəkirlər əmləri. Bir daha bu balalara diqqətlə baxın. Bu balalara xatir. Xahiş edirəm. Özləri də şimdi Quran haqqı evdə nəşən qardaş. Belə-belə böcəklər. Hə, bilirəm də burada nə çıxmaq. İndi patoloqdan çıxır. Nədən çıxır? Patoloqdan çıxır. Ən çox da uşaqlar da çalıb eləyir. Allah uzaq eləsin. Allah qorxuludur həqiqətən. Həm də ilanlar ev. Dünən deyə özü desin. Bax görsün ağacın dibində nə var deyirlər. Banka bağlayanda nə tər anın yoldu. Sən Allah gözünü ehtiyatlı olun. Allah uzaq. Sürünüb hardansa keçir qapıya. Nə tər keçir. İnşallah, inşallah Allahın izni ilə zaborumuzda çəkəcəyik. Bir dənə Allah, bir dənə mənim sevimimizi həmən gün sevimlərim, Allahın könlünü. Narahat olma, hamısı olacaq. İnşallah. Əsas, yəni, ən vacibdən də biri zabordur. Çünki ailə elə bir şəraitdə qalır ki, dəyərli izləyəcək. Yəni, hər bir tərəf kör-köz, səhra bir yerdir burada. Allah uzaq eləsin, hər şey ola bilər. Yəni, Allah göstərməsin, Allah göstərməsin. Ona görə də, yəni, ailə üçün hasar çəkilməsi mütləqdir. İndi, dəmirdən də olsa, nədən də olsa, indi onu gələcək göstərir, biz bilmirik. Biz bugündən sabah hansı deməli, yardım gələcəyini təxmin etmirik. Ona görə də indidən danışmaq çətindir, amma mən 99% qeyd edirəm, bildirirəm ki, bura hasar çəkilməlidir və çəkiləcəkdir. Çünki vəziyyət burada çox gərgindir. Həmi ailə işə gedir, təsərrüfata gedir, yəni gündəlik çörək pulu üçün təsərrüfatlarda işləyir, yəni qapı baca belə qalmasın, hasar olsun, bir dənə qapıya kilit vurulsun. Ailə də arxaya gedib, çöldə bayırda işini görüb, vəsait, yəni evinə çörək pulu gətsin. Həyət də böyük həyətdir, balaca bir həyətdir, kiçik bir həyətdir. İnşallah bunu xahiş edirəm. İndidən nəzərə alın, dəyərli izləyicilər ki, imkan olduqca yavaş-yavaş bir dəfə daşın alaq, bir dəfə yerdə qalan materialla alaq. İndi demirəm daşdan olsun. Dəmirdən də etmək mümkündür. Yəni dəmir də elə xəyyam kişinin həyətində də dəmir var. İndi bunu Allahın izni ilə mən yox, siz yardım edənlər deyəcəksiniz. Əsas evi tikək, birinci növbədə evi tikək ki, ev yığışsın. İndi olar ki, ev tikilə-tikilə gözəl, yaxşı yardımlar gələr və baxarıq ki, bəli, bizim yardımlarımız bizə imkan verir ki, biz bu işi həyata keçirdək, onu da həyata keçirdəyik. Xəyəm, sən yalan danışan... Yox, niyə yalan danışan? Xoruq qırxor eləyib evici. Deyirəm, yalan danışan adam deyilsin, sən... Köp eləsəm də yalan çıxılım yoxdur. O uğruğun oğlu niyə qədər? Ən yorulmuş şey. Məsələn, nə uğramsan? Bax, bizim məhlədə, özün görmüsən də, hektara yaxın yerdir. 64 dənə əri ağacı olubdur. Mən öz qapımızdan ora haradasa 2 kilometr yol olubdur. Dinən hə. Dinən hədir. Hədə hə. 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 Ora getmişəm, əriyor ona getmişəm. Öz qapına, öz bağına olmaq. Yox, yox. Başqa yerdə də 1-2 kilometr yol vurub getmişəm. Hə, hə. Bizim qapıda 64 dənə əri ola getmişəm ora. Başqasının bostanda olmaq. Ay, sağ ol. Ondan sonra bir 30 dənə gəval ağacı olubdu, gəvala alça olubdu. Getmişəm Meytan bağrına, bağına. Oğruğa. Hə, oğruğa getmişəm. Özdə gəval dənə gəval, zəqqutun. Zəqqutun. Hə, zəqqutun, həqiqə zəqqutun. Rafqı versən, rafqı da yeməz. Hə, Allah rafqı nə də versin, rafqı da yeməz. Allah rafqı da yeməz. Hə, Allah rafqı da yeməz. Hə. Hə, və sələm, mənim oğrum heyr olubdu. İndi ona cinayət məzələyək qulağı. Bir macun idi, o ata parad olurdu. Parad olurdu o. Atama dedim ki, ata, ma 3-4 manat pul ver, gedim parada da.
atam da bilir ki, yani ora çok təpirtik olur orada. Ne gidip azaram, eləyirəm. Tazı halbuki bərdən beş parmağım için tanıyıram. Neyse, atam bana pul vermədi. Yani reva bilmədi. Bax, and olsun Allah, gecənin bir aləmi yuxudan durdum. Gecənin bir aləmi atamda o surağa deyirlər. Sən can bir dəqiqə hələ deyirlər. Hə, tıqıqda bayan çay. Bir may günündən danışsan. Atama dedim ki, adama pul ver, gedim parada. Atam da dedi ki, yox da getmə falan başqadan. Gecənin bir aləmi gördüm ki, atam yatırdı. Atam da yatırdı, xorultuluyor. Ama söhbət qalsın burada da, yani heç kimə deməyək. Söhbət heç kimə deməyək, öz aramızda qalsın. Hə, də heç kimə. Hə, buyur. Nəsə, gecənin bir aləmi, atamda şalvarlı. Dükanda işləyən bax. Hə. Atamda şalvarın surağı deyirləri, bir tirkimi qoyurları, belə. Surağı deyirləri, değil mi? Hə, oradan asıldı. Nəsə, gördüm, atam yaman yatısı. Getdim, atam cibini yoxlayanda, gördü bu arxa cibində. 150 lirdir. Tükənin puldu, öz puldu bilmirəm. Bu burası mı yok yani? Qabaq çıxın da bak belə. Gördüm ki orada 3'lü, 5'lü, 10'lu 3 manatı götürəndə götürəndə atam yoxdan. Bir mi məni güdürmüşdən ha? Ki, ayağımı tapılsın. Bu çox sayğata yatan adam. Neyse geldi, benim üstümü başımı yokladı, ne bileyim, bak çirgin zaten oraya bura, bu üstüyü tapa bilmedi. Dedi xeyim, neyin edin mümkün olmadı, ne? O puru tapa bilmedi. Dedi ki, o puru çıxar, o puru çıxar, bilim ki haradadır, bak and olsun Allah. Dedi o puru çıxar, bir üze çıxar, ne o puru seninle alacağım. Ne sen döyeceğim? Atam da Allah şükür de el bu boyda parmaklar da bir yolunu. Bir kafaz bulandı bir yoktu. Dedi ki bu pulu çıkar. Ne seni döyeceğim? Ondan sonra ne o pulu seni alacağım? Ben de prostat cinsi yoktu. Prostat cinsi giymişim. Buradan da ködeçe de ködeçe. Elimi attım, atam yukarı duran kimi, puru bura pagon kimi tamam. Uzattım. He, çıxartım dedim, üçlük. Belə bağırdı, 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 ciddi yat. Ne o pul məndən aldı. Madde dedi ki, get paratda. Təzdən ne 3 manat da pul verdi, 6 manat verdi. Dedi ki, onu mən bir elə aktarım, sənlə tapmadım. Pulun işim yoktu. Təzdən sana 3 manat verdi ki, parada da gedersen, rəngin nəfas edib, parada çıxar. Bak bir defa atamdan hele bu doğru verildi. Ama bu ki sözün üstünde durdu da. Ne beni döymedi. Ondan işte 7-8 yaşım olardı ya olmazdı. Dedi sözün üstünde de durdu. Bir defa hele bu doğru verildi. Ha, bir de işte ne diyor Bərdə Bazarında? Ne olurdu Bərdə Bazarında? Deyir, 2'dan Azərbaycanlı dalaşır. Bərdə Bazarında. Hə, Bərdə Bazarında. Hə, 2'dan Azərbaycanlı. Görün nətir orada? Hə, nə bilim ya. Dəhşət deyir. 2'dan Azərbaycanlı dalaşır. Hə, xoruz nəsli bizdə. 20 ay günündən danışırsan da. Bu çəkilişlərin kimi xoruz başlayıcı qoymamağa. Ay. Nə bilim ya. Bu xoruzun yoldu. Doğru cizlə çöldü. Yanına gəl sizə də biri var. Çəkilişlərin imkan vermir. Elə onu deyirəm. Onu ben cəzalandırdım. Hə cəzalandırdım. Nə verdin ona? Cəza olaraq nə verdin? Vermədi. Onu idam elədim. İdam? Sən də idam cəzası dururdun. Hə, idam elədim onu.
Ha, o vaxtı, o vaxtı da yani Şahın dövründə və Şahın dövründə edam cəzası var idi də. Hə. Amma onun da qaydaları vardı. Elə bir edam edilən insanın hüquqları var. Məsələn, göz bağlanmalıdır deyilənə görə. Çözürəm. Edam təyindəşi yəni bir dəqiqə zaten İran'da da elədir. İran'da güvvəzlidir. Qoyun vurmanı, qoyun vurmanı. Ənətullah Xomeyni yoxdur. Ənətullah Xomeyni 79-cu ildə. Onun üstündən bir xət çəkdi. Amma indi edam qoyununu vurmur, asır. Bu dəqiqədə də var. İndi onlarda da bir xəsiyyət var da. İndi xan kimsə uğurluq eləmir. Hans Əli ilə uğurluq eləmir. Ha, onun hamısı boş elədi. Valla boş elədi. Yalanla deyirlər. İranda çox olmuşsan da sən. Ümumiyyətlə, İran haqqında bax bu Namiq qardaşa. İranın, İranın. Sağ qulaq. Onun müstəqilliyi 10 min ildən artıqdır. 10 min ildən artıqdır. 10 min ildən artıqdır. İranın, yəni sadəcə müstəqilliyi 10 min ildən artıqdır. 10 min. 10 min ildən bilirsən nə demək. Bizim eradan. Götürəndə 8 min ildən qalır. Bir era mı? 100 ildir ya. Ha. Bir era. Bir era 100 ildir. 500 ildir. Yok. Bir era bir əsrdir. Era zaddır. 1000 ildir. 1000 ildir. Ha. 100 ildir bir əsrdir. 100 ildir. 5 era bundan əvvəldə. 5000 ildir. 10000 ildir. 10000 ildir. 10 era. 10 era bundan qabaq. Yani onun müstəqilliyi var. İndi nə bilim vallahi heç bir dövlətə girişəmiz ona. Amma Pakistan ondan güclüdür. Pakistan. Əlbəttə ki Pakistan ondan başqa şey deyil. Pakistan 223 milyon əhalisi var. 223 milyon? Hə, 223 milyon. Türkdən çoxdur da Türkiyədən. Hə, Türkiyə 85 milyon. Türkiyə cəmi 84 milyondur. Zadı İran 80 milyondur. Amerika 200 milyonmuş. Amerika yani 15-20 yıl bundan qabaq 370 milyon idi. Amma indi artar da yəni. Hardasa 300 milyon. Nə bilim belə də nə Amerika Amerika deyəndə Amerika deyirsən nə fərz edir? Amerika götürəndə yəni ingilislər də nə ingilislər. Deyə ərazinə saya görə, saya görə. Yəni Amerika götürəndə heç bir şeydir. Çünki Kanada, Kanada dünyada ikinci, birinci Rusiyada, ikinci Kanadadır. Deyilən 10 milyon kvadrat kilometrdir. Rusiya 17 milyon %5 kvadrat kilometrdir. %1, 10.5, %5. Amma iş götürəndə bir elə arazi, götürəndə orada adapıda bir yer. Onun paytaxtı New York'dur, ondan sonra bəzi-bəzi şəhərlər vardır. Ha? Çünki orada da iştah çoxdur. Yani iş götürəndə ki Amerikan insan çiçinlə onu bir tutmuyorsun. Çin, Çin hara o hara. Şimdi bir de yok. Ekspertler mesajı diyor ki mesela 2027 yılda 2027 yılda Hindistan Çin, Çin'in sanın artık. Çin'den çok var. Hindistan. Ha, Hindistan. Sümürüsa. Ne biliriz? Dur biraz buzu ersin. He, ne bileyim, bir adam. Namık istemiyor. Hayır, dur bu. Gel gel. Tane düşün, bu niye tepmiyorsun onu? He, gülüm sen gel buraya. He, özüne gülüm. Tane düşün, düşün, düşün. Ne olsa ne tartışım diye, gel buralara. Evet, gelir gelirdin ha. O kamır kamır, sana olmaz. Ne oldu da sen sağ ol. He, sağ ol, sağ ol. Muş olsun. Döşe geçsin.
İstəyirəm sənə bir episodunu danışam, amma incimə də cırnama. O uzun qulağı pısaqlamağın. Səkkiz pısaq vurmuşsan uzun qulağı. Hə. Danışım. Olduğu kimi deyim də. Hə, deyirsən. Deməli, xatırıma dəyəcək səhət deyim. Xatırıma dəymiş yəsət. Hə, deyməyəcək. Deməli, bir gün xəyəm kişi, ustalar, biraz uzadan deyəcəm, siz deyişdin. Bir gün bu kişi kətdə bir nəfərlə dalaşır, çoxdanın söhbətdir, 1900-bilmirəm neçənci ilə söhbətdir. Hə, çoxdanıncı il. Çoxdanıncı illərin söhbətdir. Nəsə, xəyəm kişi bununla dalaşır, xəyəm bunu qəşət döyür. İndi olmasın, bunun qəvaq vuran əli var idi. Bu, vurduq adam, yəni kəllə ilə vurduq adam zaf-zaf olardı. Nəsə, bu xəyəm vurduq adam xəyəma deyib ki, xəyəm, sağlıq olsun, səni haradasa tək tutacağım, tək tutacağım. Özə gecənə bir zülmətli bir gecədə. Bu, bunun hayfını səndən çıxacağım. O vaxtda işıqlar saatla yarıq keçirdi. Kəndə də gətirib belədi bu şeylə də nə bu kasetlə pərdədə Hindistan kino icazı verilmişdir. O vaxtdan qabbarsını tanıdı. Nə də bu da gəlib oturub 3 saat işıqlıqda şeyə baxıb kinoya. İndi kino qutarandan sonra kəndin də işığı yanmır da. Elə 12-dən sonra ümumiyyətlə yanmır. İndi bir zülmətlik bir gecədir. İşıqdan da çıxmış adam. Nəsə xəyam gedir. Bu Partizan küçəsi var. Küçəyinə gedir. Partizan yolu var. Partizan yolu var. Balaca bir yoldur. Amma xəyam da özündən ehtiyat götürüb də bıçaq götürüb. Bilir ki, axı bunun rəqibi deyib sənlə təhbətlikə, hani bir qaranlıq yerdə tutub, sənlə söhbətimi həll eləyəcəm. Xəyamın da vaxtı bəlkə də olardı 28-27 yaşı. Nəsə xəyam bu qaranlıq küçəyinə gedir. Bir nəfər də gətirib bu uzun qulağını bağlayır orada bir qaz durmasının qranı. Nəcə xəyam elə fikirli-fikirli gedir, qəfildən bu uzun qulağına qabaqlaşır. Uzun qulağın bir dənə gözləri parıldayır. Xəyam deyir, kimsən? Bu dillənmir. Xəyam bir də deyir, ya kimsən? Dillənməyən də xəyam əl atır, bıçağı götürür, hazır vəziyyətə qur. Hə, indi xəyam fikirləşir, yəqin bu dalaşdığım adamda düşmənlərdən biri də mənə həsarat yetirəcək. Axı uzun qulağın da qəfildən belə bir burun atmağı var. Belə eləyəndə xəyam qəhvəldən bu elə bilib ki, da buna yumruq atdı. Xəyam uzun qulağa 8 bıçaq vurandan sonra 8 bıçaq vurandan sonra baxıb ki, bu vurduğu uzun qulağa qaymış. Bunda səsi çıxmır, bir şey eləmir. Xəyam buna belə baxıb sipçiqa şığındır. Deyib bu. Sən uzun qulağa qaymışsan, mən deyə bilirəm falan kəsirmişsən. Nəysə. Xəyamın belə bir qeyri-adi. Qeyri-adi davaları olub. Bunu da istəyirəm sənə sağlıq. Hə, sağ ol, sağ ol. Nuşaq. Yol boyda xəyəmçi, həqiqətən dəyərli çəkişlər gələr. Bəyək yol gələndə onları verədir linti. Yol çəkənlərə şüşənin yerini və bu yolu və hava çəkəsiz. Onun zərbəsi niyə canlandım adı? Bilmədim o elə maraqlı anlar. Bizim maraqlı çəkişlərimizin çox alınmır. Təsadüfən alınır daha doğrusu. Təsadüfən elə çəkişlərimiz olur ki, baxsanız gülməkdən olur. Bir dəfə yadına gəlir xəyəm, dostun gəlmişdi qəzəli üçünə sənin. Hə. Deməli xəyamı izim-izim izləyirəm ki ona baxmışam mən də. Hə? Nəzərləsə baxmışam. Ha, xəyamın bir dostu gəlib. Xəyamla oturubdular, yeyib, siftlər, ikisi də lülqəmbər. İndi xəyamı qoyub qəzəllüçə 07 ilə düşmüşəm qəzəllüçün dalına, bunları tuta bilmirəm. Hara girir, düşürəm dallarına. Mən də istəyirəm ki, bu xəyamı qoymayım da bu içirdə də ora bura. Nəcə bir əni bir müsibətlə bir qəzəllüç yetdirəndi bir dənə küçüyə. Hələ məni vurmuşdu. Üstümə gəldi, yadına gəlir, inqilabların 9-da. Bu üstümə gəldi, maşını dalalara sürdüm, ucaq maşının arxası dirəndi. Qəzəllik də promo üstümüzə gəldi, da maşındakilər hamımız bir elə elədik, Allah, son günümüzü, incə vardan üstümüzdən keçmək. Biz də istəyir ki, bunu diri-diri tutaq ki, bəsdir də bu. İşdən, işkidən zaddan tutaq. Siz nə qol çəkilsin? 15 dəqiqə, 30 dəqiqə keçib. Hə, 30 dəqiqə keçib ki, dəyərli izlədilər, ustaların yanında qalxa bilmirik, nərdivan da xarabdır. Yuxarıda... Sən hara çıxasın, nərdivan... sən götürə. Hə, yox, götürməz. Özə götürməyəndə, tərəzi ilə. Hə, qadanan, birinin, onsuz da materialımız bəlkə də qaldı artıq. Birini düzəldərsiniz ki, yuxarıda çəkməyə də da. O dəmirləri deyəsən, bir gün indi aparım da özümlə. Hə, apar, onları deyəsən, standart verir. Standart? Lan, mənim maşınıma bagajdan yerləşər o. Hə, sizdən yanı açılır. Hə? Yox, sizdən yanı. Hə, sizdən yanı 100% yaralayacaq maşını yerləşsin. Hə,
Sözünüz onu işten neçə çıxarsınız, axşam çıxarsınız da yəni. Oradan yollayanmazlar, yollasınlar biz burada qaytaraq veririk. Aa, o da olar, onun təsir yol pulu verəcəyik. Onsuz da bizim maşına yerləşmir o. Yox, maşına. Ha, bir dənə ustan telefonu gətirmə bağlıdır. Hə, sən. Sən Elşanın canı, bax Elşanın canı. Mənim sərxoş olduğum vaxtı görmüsən. Nə təbii deməkdir? Hı? Həsən həmişə xoşsan bu, həmişə. Yox, Elşən görürsən ki, bana ara bir töhmət verir. Bax, sən o Elşənin özünün canı. Məni bir dəfə sərxoş görmüsən. Onu düz eləyir, da, onu düz. Sərxoş, sərxoş səni görməmişəm, yox. Ay, sağ ol, nə bax, mani töhmət verir bu. Gərək Elşənə deyim ki, o şeydə dəmi dalıqda o ciyar axşamı yığışsınlar. Yığışdırıblar, narahat olma. Rəis yığışdırıblar. Rəis yığışdırıbdır. And olsun Allah'ı yığışdırıbdır. Həfa, Allah and olsun təzə gələn rəis yığışdırdı. Allah haqqı yığışdırdı. Onu nə tez, nə bildin sən? Təxin dedim and olsun Allah'a. And olsun Allah'ı yığışdırıbdır. Ciyar axşamı yox. Qumarı yığışdırıbdır. İndi ciyar axşamı qonum qonşu zat indi hərrənib gələ bilər. Amma and olsun Allah'ın zadı qumarı yığışdırıb orada gedən 90% hamısı kart oynamağa gedir. Ha. Hə, ümumiyyətcə elə yığışılacaq. Ha, nə vəfa? Bu yığışmada xəyama sərf eləmir. Deyən niyə? Ciyar axşam olanda xəyam elə bil məclisdə hamı səhərə qədər oynayır, hamı uduzur gedir bir xəyamdan başqa. O 5 manat mı, 5 manat mı, 10 manat mı, axırda elə bir udan xəyam olur. Ona görə buna da sərf eləmir. Bax, mənim çörəyimi belə kəsdilər, ey. Mənim əpəyimi kəsdilər. Bir dəfə kəndimizdə, bir dəfə deyəndə, yaxın təzəlikdə də, hər dəfə 3-4 ay bundan qaba, yaxşı bir məclis var, super bir məclisdən, hə. Burada Rusiyadan uşaqlar gəlibdi. Qoyurum hansı şəhərdən gəlmişdilər, Ufadan. Ufa, burada Taqanrov. Nəysə, iki şəhərdən hər dəfə Mingəçevir uşaqlar gəlibdi. Taqanrovdan gəlmişdilər. 12-13 nəfər. Rusiyadan promoy toya gəlibdilər, ha. Nəysə qardaş, toya gələn axşamdı, xəyamına götürdüm, getdim ciyar axşamına. Güclü o məsələdən, yəni güclü, ha. Ay, bunlar görürəm ki, hamı bizə baxır, hamı bizə baxır. Xəyamı tanıdılar. Ha, nəysə xəyamı tanıdılar, o xəyama 5 manat, bu xəyama 5 manat. Xəyam da deyir ki, evdən gedən ama deyir ki, sən canı gedək, çox ləngiməyək. Uzaq başı bir 10-15 dəqiqə görsənək qayda. Bu toy yəsi də xəyam işinə müharibə yoldaşdı. Qardaş, saat 3-lü xəyamı gətirə bilmirik. Yə, xəyam gedir, deyir, hə, deyəndən gedirik. Sonradan başa düşdüm ki, buna hara gedirik, buna getmə sərf eləmir. Yarım saatdan bir 20-30 manatını alır. Amma sağ olsun, o 200 manat xaltır elədi, siyahıya düşmədi, mənə yazdırdı siyahıya. Hülə lazımdır, ha? Deyir, sən durada mən düşməyəcəm, siyahıya. Ay, şoğuldu, bax, görsən başa düşən oğlan ağrı şeydir. Hə, indi bax, balaca dura-dura, böyük qaxılıb otar yerindədən, ha? Helə deyil. Hə, elədir. Elədir, görsən. Görün, tez-tez görün, tez-tez görün. Sənsiz, sənsiz tərzət eləmirək isə. Yaxşı, mənim gözüm üstə. Özü bu isə, cümlə tənəmək. Yox, bu ara bir yoxa çıxırıq. Mən onsa əldəyəm dən, hə? Günahı mən də bilirik, hə? Onsa da mənə... Onu izləyəcələr hər gün öldürür, hər gün izləyəcələr onu öldürür, ver xəyyamanı, xəyyamanı. Sən xəbərin yoxdur. Nə bilim, yəni mən, mənim iş yerim ofisim deyil, etnə ofisim. Bir də evdə olam, telefon nömrəmdə var bunda. Və salam, şu tamam, burada mənim... Sor gəliyim. Hə, işləyirlər, işləyirlər. Allaha şükür, Allah. Hə, çardağı düzəldirlər, qadan alım. Allah çox yer versin. Sağ ol, qadan alarım. Sağ ol, Allah sağ ol. Namik də burada, salamını da çatdırmışam Namikə. Salam, nə tərsiniz? Çox sağ ol, Allah sizdən razı olsun. Çox sağ olun, dədə. Sağ ol qadınım, sağ ol. Allah sizdən də razı olsun. Hə, bax, vəfa qardaş budur. Dünən də 50 manat özü, 50 də Fuad qardaşı yollardı. Sağ ol qadınım, sağ ol. Allah sizlərdən razı olsun. Çox sağ olun. Qardaş, sağ olsun. Ay can. Ay can. Hə? Xəyamın evin böyrünü şeyin çatır deyim. Hə, usta, bürsün gətirir, vəfa. Bir dənə elə bir xəyamla bir şey fikirləşmişik qadan alım.
Xəyam deyir bizdə biraz kafel var, o hamamdan qalıbdı. Deyir onun üstünə nəsə kafel var, dedim problem deyil. Hesablayarıq qırıq-qırıq, götürərik qırıq-qırıq. Yıxılacaq, deyir yıxılasın xəyam. Kafel olmaz, yıxılasın. Deyir kafel olsun, yıxılacaq. Kafelin ya, deyir, o, var da yox, kafel. Deyir vırsa sürünsüz yıxılacaq. Deyirəm sulamazlar da. Deyir, deyirəm. Ha heç nə. Kafelimiz var, pütö eləmək istəmir. Bir dənə o orta yoxdur yuxarı o sinəni. Oranı eləyir. Baxayım kafel çox olsa, op şey eləyərəm. Eləyərik. Qapının ağzı ha ha ha. Hə lazımdır ona gələn gedən çox olur xəyamın. Kafel varımdır, kafel varımdır. Hamanın artıq qalıbdı. Oran elə bil ki qalıb orada da neçə ildir gör. 4-5 ildir qalıb orada. Onu eləmək lazımdır. Hə də heç nə. Allah xeyir versin, eləcək. Sağ ol, sağ ol. Allah canını sağ eləsin. Vətən bacı nətəri ara, dalaşmısınız ki? Yox, yox, dalaşmırıq, ara bir tutaşırıq. Vətən bacı bunu deportasiya eləyib, dərək, qoy özləyəsi. Ara bir mən tə... Deyir, elə ki, sənin yanında hər rəndə elə ki, sənin söhüncüsü deyir. Həni işindən qatılır. Deyir ki, xəyam o gün deyir ki, Krafadın üstü oturur, deyir mən burada niyə yatırsan, deyir mən yay olanda deportasiya edirlər evdə. Hə, ara vur mən təbliğ çölə qovurlar. Nə bilim, mən də deyirəm ki, gəbə bəlkə bir ateş kəs eləyətən, hə, qırmıyaq bir-birimizi, razılaşmır, sülh yoluna gəlmir. Dəl, ateş kəsin bilir ki, 10 gündür sonra, bir həftə. Hə, ateş kəsin bilir. Bir həftəlikdir. Qardaş, bu adam deyir ki, mən neçənci ildən tərq etmişsən, amma düzün deyir. 2007-dən. 2007-dən tərq edir, prosto ara bir tərq etmənin şərəfinə vurur. Hə də, hə, tərq etmənin şərəfinə çıxıram. Hə, də, və salam də. Öldə bir də işim var bu, iki yaş, iki yaş. Hə, mən əmə oğlu elçinə sən olubun uşam da, demişəm ki, bir də işməyəcəm. Ha, bax, bir də işsəm, nə bilmək, yəni bir dişmirəm. 3-də, 5-də, 8-də, 11-də, nə bilim, bilə də, hə? Hə? Bir dişməyəsən. Ayşə oldu, bax, axı, kişi dediyi sözün üstə durar axı. Demişəm ki, bir dişməyəcəm. 2, 3, 5, daxlı yoxdur. Xaş düşməmsə, sən də yanına salma, o gündən hələ xaşı niyə getmir maşınla? Maşına kim binir, deyir qadınım, sağla biz burada düşək. Deyirəm, nə oldu axı, kəndə getmir? Deyir ya, bu nədir, maşında elə bir heyvan kəsmişsiniz. Yox, yayın günü o sarımsağını, mən o bir boş qaf yeyirəm də, bir bulutda götürəm də, düz, onu yiyəndə, ağzım düz, 10 gün qaz boloni yedirir. Hə, ona görə də, nə bilim, indi yayda istəyirəm onu bir əskildəm də, nə? Belə... Ha, yayda baş... Yayda baş xəşim, oğlum. Amma mən yeyirəm. Hə, yeyir bu, yeyir. Mən yeyirəm. Çünki bilirsən, niyə yeyirəm? Mənim hissiyyətim yoxdur. Yəqəm salla. Hə, hissiyyətim zadım yoxdur. Elə, nə vaxt oldu, nə oldu, bax, iyilənmiş yeməkdir, xaçdır. Bax, onların hamısını döşürəm, yedir. O da bir yaxşı şeydir, nə? Ömrü boyu mən aç qalmaram, heç. Bax, arada bunu aparayam Ağcabədiyə, Oxtayın yanına o parno yoxdur. Haa, mən sinif yoldaşım. Sinif yoldaşın da Oxtay səni. Həm də qohumdur. Haa, elə sağ olsun, Oxtay da xəyəmşiyə yaxşı kömək eləyibdə, Allah canını sağ eləsən. Arada aparayam onun parnoya, biraz bu bədənindən bu yorğunluğu çıxsın. Kisələməyəndə özüm eləyəcəm. Məsələ hapa barəcəm. Hə, hədənə. Bəyək qapıda indi başa düşürəm. Neçə saat, üstündən bir saat keçib indi başa düşürəm. Burada bir it hərlənir. İti qovarləm deyə niyə qovarır? O sənin tayin düşündür. Xəyyəm deyə. Xəyyəm deyə. Mənə deyə niyə qovarır? O sənin tayin düşündür. Sonra da mənə çatır ki, bu nə deməkdir?
Çox şükür, şükür gecə olsa başa düşdü. Bax, nə qarar? Axşam çox. Salam əmi. Axşam çox salam. Yaxşı olasın. Hə, yol boyu, yol boyu Xəyyamla Ruslan da konsert verir biraz da, nə? Dal uşağını yenidim ki, Xəyyam qolumu bura qədər çıxardıbdı, yol çəkənlər yoxdur. Yol çəkənlər də yol çəkir. Yolda bağlıdır, bir yol dənə... çəkin, yol çəkəcək. Yolda bağlıdır, bir dənə bizim maşını boşluqla da, elə bir əynlə bəri. Yol, yol çəkin, yol bağlıdır, çəkin. Bağlıdır, bizi tanıyıb boşluqla. İndi bu yol çəkənlər də elə bir kimsə yuxarıdan gəlmiş itdən, hə? Xəyyam əlim pəncərədən çıxar, deyir, belə tez işləyindən, hə? Hamısı çönüb baxır, deyir, bu, Xəyyam kişi, salam. Deyir, yol çəkənlər yol çəkir. Asa qurban olum, yol çəkən sarağı çəkməyəcə ya. Yol çəkən yol çəkirlər, ha? Deyir yol çəkənlər yol çəkir. Sən canı bunun aşıqasına bax. Hədə, aşıq gəlirlər canım. Hədən, ha? Deyir yol çəkənlər yol çəkir. Zoğal arağı çəkir, tutarağı çəkir. Yol çəkən olsa yol çəkməlidir. Arağı çəkməlidir, hə. Deyir yol çəkən yol çəkir. Sən zoğalar arağı sevmicən, zoğalar arağı sevmicən. Ay, özün tapıya, özün tapıya bilir ki, bir arağını da çəkək. Deyir, su deyəşən güzəl. Hə, soğuk bizdə şimdə qar yağdı maşallah. Qar yağdı hamısını dəhmərlik edirdi, yox da. Damazlığın kəsirdi qar yağdı. Ay, sən. Zarafasız. Hə, bu zarafatsız, zarafatı qoyaq qırıb, bu Fuad çörək yemir. Bu yayda heç deyil, yay olanda vəfa deyir Fuad çörək yemir. Ona nə məsləhət görsün, nə yesin bax bu yayda? Xaşır. Xaşır, sonra? Xəncər. Xəncər, xaşır. Xəncər, xaşır. Zadında, bəhməzində bol eləsin. Bəhməzində? Hə, iştahatsan şeydir o. İştahatsan. Ölçən edir. İndi bir gün yiyəcək, bir gün toydadır, bir gün yiyəcək. Heləmi? Da deyirsən yemir yani. Baba, Xəyyam deyir ki, deyir gedirəm toya, toya deyir gedəndə, evdən gedəndə, deyirəm ki, bunu yiyəcəm, onu yiyəcəm, bunu yiyəcəm, onu yiyəcəm. Deyir gedirəm toyda, elə bir iştaham küsülür. Gəlləm evə təzdəndən saat 3-də evə, deyirəm ki, durma yiyə pişirəm. Hə, şirinsan yiyirəm. Niyə bilmirsən toyda yiyirəm? Şirinsan yiyirəm, deyirəm. Heç adam var Allah haqqı, gedir, bizdə də var qalan quranlar, gedir, deyir, maşı görsə qədər, and olsun Allah'a. Hı-hı. İndi mənə adam iştahı küsür. İndi bir müddən gözünlə doğursan, nədirsə. Hə, mən toyda mən... Mən toya gedən mən özüm çoğuzdan başqa heç yemərəm. Çoğuz, toy çoğuzu, bəs salam, heç zət yemərəm. Sağ qurban olun, bilirsən nə tərdi. O məzilisi, məzilisin. And olsun Allaha, düz deyirəm. Sadı, məzilisin şahı çoğuzdur, bəs salam. Özlə qazan dimiş qalli. Hə, loxmanı batırır, heç. Bunu elə deyir. Kavaf gətirmə, lülə gətirmə, elə bir kavaf lülə gətirmə. Onu sağlığını görürüm, and olsun Allah toya gedəndə onu mən elə bir şey yağlayıram, heç yemirəm ha. Heç mən qaç dilmə qoyurum bura. Valla hamısı... Hələ bax o kənd toylarındakı qazan divi qallı, çöküntü qallı. Hə, toyun şərsi gülü. Qaviyyətdən oxşuyur, tüşonkuya, tüşonkuya. O, yeməli o deyik. Nə gedər, nə gedər. Nə gedər, nə gedər. Kartofdakı laf super olur. Kartof, kartof. O da boya, boyat olur da, boyat, boyat. Ona boyat deyirlər. Hə. Bak ki, mən qoynətinə xoşum gəlmə, kəbabın canı da mənə reddi yerim. Mən ancaq yeni hünüşqadır. Mən hünüşqə dərsiyəm. Həm, kəm bizim şəhətdə kim o toyların birində gəlib mədəsin əvvəliymiş, hələ açılışda da olmayıbsan, hə? Boşqa vəlində gəlib ki, bana yemək verin, uşağıymış. Bu, hə, müşü, müşü. Hə, haləndə müşü. Hə. Nətər olub, onu danış bizə. Bizim kərdə bir nəfər olub. O vaxtı indiyə baxmayıq. İndi hamıya yemək verirlər. Qabaq, heç kəsə... Heç kəsə yemək. Hə, yemək vermirdilər. Bizim kərdə bir nəfər var. Ev yoxdur. Hə. Bizim kətdə bir nəfər var, gedib povara deyir ki, may yemək ver. Bu da deyir ki, yox, bu yemək uşaq üçün deyil. Bu da gedib hardansa bir oşqum tutub, tapıb. Deyir ki, ya may yemək ver, ya da tökürüm tiyana. Hə. Və
Özdə trendə deyirlər ki, ağlı satmır. Elə ən yaxşı yolu o tapıbmış. Dev yamağı yemə ver, ya da bu qumun hamısını tökəcəm tiyana. Hə, milləti aç saxlayacağım. O devə qadanqalın başına dönüm. Qumu ən elə, qumu ən elə. Tiyan sağa qurbandı. Hə, tiyan sağa qurbandı. Buna qəşək. Bulutda bir rəng istəmir yeməyə çəkib. Deyib ki, hala xoşun olsun, ye. Hə, yəni götürən dedi ki, bunda biraz çatmır filan 5 milyon. Elə ən ağırlı şey o yer. Qabaq haqqı yemək vermirdilər də. Uşağıza da yemək vermirdilər. Mağara qoymurdular. Çubuqsu bir də gördüm ki, kürəyin ortasına bir dənə bir ağaç. Hə, da elə elirdi ki, düz kətdə 70 dənə toy olası olsa, ki, toy adım tutmuşsam. Hə, elə bir şırım çəkirdi ki. Fırın bu səhətli bolsun. O qədər. Hə. İndi bu da ən ağırlı iş görürsən. Deyir ya mayı yemək bir, ya da qum tökürüm yeməyini. Sən də tiyana. Gedək mi xəyəmiş? Gedək mi? Hava istedi, hava. Ha, istedi, istedi. Dəyişik. Vəfa, biz gedirik dədə, bir sözündən, qulluğundan, tapşırığından. Allah razı olsun, Allah sizi var eləsin. Sən bir problem olsa dəyərsən. Öpürəm, sağ ol qardaşım, Allah razı olsun. Dəyər dostlar, əziz qardaşlar, əziz böyük ailəmiz, çəkilişimizi sona yetirdik. Uca Allah hər kəsdən razı qalsın. Hər birinizdən sonda olaraq dəstək olmağı xahiş edirəm. İnşallah dəstək olun ki, əlimizdə olan bax bu gözəl xeyriyyə işimizi çox gözəlliklə başa vura. Namiq, sən də sağ ol. İnşallah sağ ol. Liderdən də ala bax pul da verim, yol pulu. Bir dəqiqə. Uşaq kameranı tut bu qaş. Bax bu verərsən gələn maşına 7 manat. O şey gətirəcəyi dəmirləri. Say 20 dənə götür. Yaxşı. Yol pulu olaraq da ona verər. Yaxşı. Hə, dur gedək xəyəm baba. Evet, gedək. Heç problem yoxdur ki, yeməklə, içməklə bağlı. Yox. Ət zad nəsə lazım olsa WhatsApp-da yazarsınız. Yaxşı. Oldu? Günün vaziyyətində nəsə lazım olsa sabaha. Yaxşı. Olar ki, axşam su gəlməri, olar ki, ha. İstisnadır bu. Heç nə. Hə, nəsə lazım olsa Günel bazı WhatsApp-da yazsın mənə. Hə, gəl görək. Sen niye hemşe arkada otursan? Sen niye hemşe arkada otursan? Biz de satalım helal. Biz de seninle. Parmağını az çektik. Yok hareket. He, çat, uruz. Ben yama çevirdim. Öbür imkan ver bir elimi çekin buradan. Ondan sonra durur telefonu. Gör maşınla yine koymuşsun. Baba. Silme, silme. Ödüm gel sileceğim evde. Ne sorması? Gör, gelir. Ne sen lazım olsa WhatsApp'ta yazarsan. Helal. Ha? Helal. Hakkın var mı? He, Allah'a şükür. Oğlum sağ olun. Önce yakışı bakın. Allah çok çok iyi versin. Sağ ol. Nikismet olsa sattıra bize akşam da geleceğim. Salamat kalın abi. Sağ olun. Sağ olun.